əsərində sənətkar ifaçılığın hansı mərhələsindən sonra deyilir? Hələ mən sənətkar olmağıma çox var. Getməyin hələ də getmir gözümdən. Elton keçmişinə baxanda heç acı hissi keçirirmi? 10 yaşımdan artıq toylara gedirdim, pul gətirirdim mənə. Düşmənim ruhumu oxşarmı söylə. Həyatımda bir neçə məqam olub ki, tez qərar vermişəm, bunun peşmançılığını çəkmişəm. Mövcud reallıq çərçivəsində toy bəzən yeganə səhnə olur. Bir gözələ vurulmuşam, gözlər badamı, badam. 50 yaşdan sonra istəmirəm oxumağı, yəni vaxtında getmək lazımdır. Məqamlarda əminəm ki, mane də olub. Ağlamasın salxım söyüt. Salam, hər vaxtınız xeyir olsun. Əziz tamaşaçılarımız, Xəzərin efirindəsiniz və əgər bu dəqiqə ekrandan bizi görürsünüzsə, deməli bilirsiniz ki, söhbət musiqidən gedəcək. Bugünkü qonağımızı təqdim etməyə hazırlaşarkən beynimdə bir ifadə dolaşırdı. Sənətkar. Və bu ifadənin ətrafında çoxsaylı suallarım yarandı. Görəsən, əslində sənətkar ifaçılığın hansı mərhələsindən sonra deyilir? Sənətkarlıq illərlə mi gəlir? Yoxsa sənətkarlıq fitri bir qabiliyyətdir, bir istedaddır, məharətdir mi? İllərlə formalaşan bir ifaçılıq tərzidir mi? Yox, əgər illərdən söhbət gedirsə, nə qədər illərlə səhnədə külüng vuran insanlar var, məyər hamısına sənətkar deyə bilirikmi? Bax, bugünkü verilişimiz ərzində ifası ilə və həm də söhbətləri ilə biz məhz o sənətkar formulunun nə cür ərsəyə gəldiyindən danışacaq, həm də şahidi olacaq. Bugünkü qonağımız çox istedadlı insan Elton Hüseynəliyevdir. Su kimi güller makışıp bir uygu kimi dereden dereye ahan su kimi sevgilim her cayı bir ahu kimi sevgilim her cayı bir ahu kimi hicrandan ayrılıp aşar mı söyle hicrandan ayrılıp aşar mı söyle, hicrandan ayrılıp aşar mı söyle, hicrandan ayrılıp aşar mı söyle. Sensiz ne zövkü var bağım baharım. Açan çiçeklerin uçan kuşların. Sensiz cennet olsa kainat yarım. Hiç benim ruhumu okşar mı söyle. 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 Seninle bağlayıp menehti peyman dedim görüşümüz olmasın hicran. Seninle bağlayıp menehti peyman dedim görüşümüz olmasın hicran. Müşfik kuş olsa da görersen bir an.
görersen bir an senden uzaklara uçar mı söyle, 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 sensiz ne zevkü var bağım baharım. Uçan çiçeklerin, uçan kuşların. Ey, sensiz cennet olsa kainat yarım. Hiç benim ruhumu okşar mı söyle? Hiç benim ruhumu okşar mı söyle? Hiç benim ruhumu, ruhumu okşar mı söyle? Hiç benim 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 ruhumu okşar mı söyle? Ayrı saldı dünya bizi. Gitme yine ne de gitmir gözümden. Her gün tanışırım özüm özümden. İller keçip adım düşmür dilimden. Neyleyim unutmak gelmir elimden. Gitmeyeydin, ötürmeyeydim. Ayrılık bile tez gelmezdi gerek. Biz de yatmıştık ki ne yuhu görek. Kalbimde sevda var, bir eşk minme var. Men varım dünya var, bir tek sen yoksan. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Kalbimde sevda var, bir eşk bin mena var. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan, bir tek sen yoksan. Kalbimde sevda var, bir eşk bin mena var. Men varam dünya var, bir tek sen yoksan. Sen
kes var, niye onlar bes var? Bir tek sen yoksan. Belə səsdən belə ifadən varmı? Söyləyin bizə. Ay Elton bəy, xoş gəlmişsiniz. Sağ olun Leyla xanım. Xoş gördük. Sizi gördüyümə nə qədər şadam bir bilsəz və sizə söyləyim ki, sizi studiyadan bilavasitə fiziki olaraq görməyincəyə qədər inanmırdım ki, bugünkü görüş baş tutacaq. Təşəkkür edirəm sizə. Sizi müşahidə edən heyətə ki, vaxt tapıb nəhayət bizə qonaq gəldiniz. Çox gözlənilən, çox arzu olunan bir qonaqsınız. İstəyirəm bunu da biləsiniz. Sağ olun. Mən də sizə təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Siz də bizim dəyərli xalqımızın sevimli aparıcılarındansınız. Həm də gözəl musiqiçisiniz, onu da qeyd edeyim. Utandırmayın açığı, məni Elton Bey. Yox, səmimi deyirəm açığı. Çox sağ olun. Zamiqlə olan verilişə baxdım, sonra Xəyam sizdə qonaq idi, ona baxmışam. Bir də Azər qızı Günel xanım. Günelinə, bəli. Axırıncı verilişini, 3 veriliş izləmişəm, çox xoşuma gəlib verilişiniz, yəni uğurlar arzu edirəm. Çox sağ olun. Bugün çox şadam ki, buradayım inşallah. İnanıram ki, bugünkü verilişimiz də elə bir veriliş olacaq ki, siz özünüz təkrar-təkrar ona girib baxmaq istəyəcəksiniz. Əlbəttə. YouTube səhifəsindən başlanğıcdan artıq hiss elədim, o əhval ruhiyyəni də, səsinizin də yerində olması, əhvalınızın da yerində olması və özünüzün də bilavasitə yerinizdə burada olmanız çox xoşdur və həmişə sizi səhnədə, həmişə sizi ekranda musiqi içində görmək istəyirəm. Bu təkcə mənim istəyim, arzum deyil. Sizi sevənlər, hər kəs Elton deyəndə, Elton o çox gözəl ifaçıdır, sənətkardır. Bax, o bayaq dediyim girişdə ki, o sənətkar məsələsi var idi. Ona birazdan toxunacaq sizinlə, sizin köməyinizlə. Mən sizə minnətdaram, çox sağ olun, dəyər verirsiniz. Amma hələ mən sənətkar olmağıma çox var. Bax, bundan danışacaq biraz. Çünki ona görə ki, yəni o illərin, zamanın işidir. Amma insan istedadla doğulmağı vacibdir. Necə gözəl söz var? Musiqi bir qidadır, deyil bədənə. Əhsən onu gözəl ifa edənə. Bizim bir mahirəm var, o deyir ki, əhsən onu gözəl qəbul edənə. Həm də qəbul edənə. Doğru. Hamının şikayətçi olduğu bu 2 il ki var idi. Kimi gəlirinin azalmasından şikayətlənirdi, kimi gəlirinin ümumiyyətlə olmamasından, kimi işlərinin biraz zəif getməsindən. Siz də hamı kimi bu sənət cəmiyyəsi kimi, yəni biz adi bir insanlar olaraq, biz də bu çətinliyin içində yaşayırdıq. Amma elə bir qısım var ki, bu çətinlik onlar üçün yad deyil, onlar çətinlikdən gələrək, çətinliyi keçərək gəlib müəyyən bir həddə, müəyyən bir yaşayış tərzinə çatıblar ki, siz də... Elə mənim özüm də. Bəli, siz də, biz də, yəni biz hamımız bu çətinliyin içində böyüyərək və onun əslində nə demək olduğunu bilərək gəlib çatdınız. Çox maraqlı bir ifadə dediniz indi, bu alın təli mənə anamdan qalıb, ailəni dolandırmaq məsələsi, bütün bunlar hamısı sizin tərcümeyi halınızda yer alan məsələlərdir, məqamlardır. Və bugün o illərə qayıdaraq, o günlərə qayıdaraq, ailəni dolandırmaq, çətinlikdən keçərək gəlmək, bugün bəlli bir səviyyəyə gəlib çatmaq. Bütün bunları düşünərək Elton keçmişinə baxanda heç acı hissi keçirirmi? Yəni, bir təəssüf mü deyim, bir kədər mü deyim, yoxsa əksinə güc alır? Əsla, mən güc alıram. Təəssüf hissi yoxdur ona görə ki, uşaqlıqda bəlkə fərqli düşünə bilirdik. Yəni, o normaldır. Amma mən belə düşünürəm ki, bu hamısı həyat dərsi olub və belə olmağı daha yaxşı olub. Çünki insan ayaqda tutunmaq üçün mütləq özü o çətinliklərdən keçməlidir. İnsan özünün halalı olan, nail olacağı uğura çatmaq üçün gedib onu götürməyə doğru getməlidir. Amma mütləq də o zərbələrə, o sınaqlara hazır olmalıdır. Çünki bunlarsız mümkün deyil. Həyat özü bir mübarizədir, həm də həyat sınaqdır başdan başa. Təəssüf eləmirəm. Əslində, keçmişə baxanda pandemiyaya şükür deyirsən ki, nədir ki bu gözəllikdir? Həm də hər şey Allahdandır, yəni Allahın sınağıdır. Pandemiyanın olması da düzdür. Zahirən görünüşdə məşəqqət var idi, əziyyət var idi, problemlər, sıxıntılar. Amma onun batinində, yəni insanların bir-birinə uzaq düşməyinin sanki elə bir qarşısı alınmış kimi oldu. Yəni insanlar yaxınlaşdı, doğmalar yaxınlaşdı, yəni bir olduq. Həyatın nə qədər fani olduğunun fərqinə vardıq, sanki elə bir qəflətdən ayıldıq. Bəli. Nemətin fərqinə varır insan. Bir nemət onun əlində olanda insanın tam dəyərini bilmir. Bəli. Həm də göz önündə bir zəhmətkeş valideyn nümunəsi olub sizdə həmişə. Mən bunu dəfələrlə həm söyləmişsiniz, danışmışsınız. Allah bütün anaları var eləsin. Allah bütün anaları, amin, amin. Bütün anaları Allah can sağlığı versin. O nə əziyyətlə sizi böyüdü və bilmirəm, uşaq yaşlarından artıq istedadınız özünü biruzə vermişdi mi? Ana bilirdi mi ki, Elton
gələcəkdə çox məşhur bir müğənni olacaq. Yəni özü özünü və hətta bütün ailəsini dolandıra biləcək, qohumlarına yardım eləyə biləcək. Bax bilmirəm o dövrlərdə ananıza hansı şəkildə kömək eləyə bilirdiniz? Necə dəstək olabilirsiniz? Mən 8 yaşımda ilk dəfə getmişəm. Leyla xan məclisə aparıblar məni. Mən ilk mahnını Tunar qardaşımdan eşitmişdim. Dövlət kanalında Amin mahnısını oxumuşdu. Tahir Əkbərin musiqisi. Bəli, Bəxtiyar Vahabzadənin sözlərini. Amin mahnısı. Mən də efirdən bir dəfə eşidib əzbərləmişdim. Sonra elə oldu ki, Kimyasçılar Sarayında mən futbol oynadıq uşaqlarla. Oxuya-oxuya gedirdim. Sonra məni tutdular, belə çıxartdılar yuxarı. Səda instrumental ansambli var idi. Kamal müəllim buradan salamlayıram, onun rəhbərliyini. Elə oradan başladı mən, belə deyək də, oxumağa, sənətə olan yaradıcılığım, yəni məhəbbətim qarışdı bir-birinə. Uşaq yaşlarımdan biraz bezikirdim, yəni tez-tez gəlib toylara aparırdılar. Düzdür, toyun oxuyanı var idi. Mən sırf bir dənə Amin mahnısı bilirdim, bir də Ata Muğamatı, başqa heç nə bilmirdim. Sonra yavaş ata yavaş hansıdır? Yəni, ana, ata, ana hər bir evladı şərəf, şöhrət ilə şan atadır. Belə bir qəzəl var idi. Başa taç qəlbi fərək, təxti Süleyman atadır. Yəni sonra mama yazırdı sözləri ki, biraz çox söz örgən. Bizim də məhəlləmizdə 8-ci mikronda yaşayırdı mən Sumqayıtda. Şafiyyətin adında bir gözəl xanəndə var idi. Əgər baxırlarsa onları da salamlayıram, anasının əlini öpürəm. İlk dəfə muğamı o mənə öyrətdi. O musiqi akademiyasında təhsil alırdı. Mən məhəllədə toyda oxuyanda gördü. Dedi ki, mən səni öyrədə bilərəm. Sonra Arif olan sevgili cananı vətəndir. Bu qəzəl üstündə bir təsnif, bağçada güllər. Belə, yəni ilk xanəndəli ilə başladım. Tacir Şahmalıoğluya qulaq asırdım uşaq yaşımdan. Ondan sonra Məhəmməd Bağır Bağırzadə, sonra da yaşım getdikcə Hacı Baba müəllim Hüseynova başladım qulaq asmağa. Ondan sonra 97-98-ci ildən artıq estradan mənimsəməyə başladım. Brilliant xanımı dinlədim. Təbii ki, bizim karifeylər, Rəşid müəllimi, Şövkət xanımı mən dinləyirdim. Evimizdə də atam Ölən Əvzə Rəhmət həvəskar musiqiçi olub, kitarayı istəyib ifa eləsin. Anamın da yaxşı səsi olub, sadəcə olaraq belə evdə indi orada-burada oxuyub eləyirdi. Yəni, mənim ana tərəfimdən gəlmədi bu istedad mənə. Anamın atası zurna ifaçısı olub, dəmkeş olub. Balaban zurna ifaçısı olub. Ona görə yəni bab elə. Uşaqlığımda da ki, gedirdim toydan pul gətirirdim evə. Yəni, sizə qanarar ödəyirdilər də uşaq olmanıza baxmayaraq pul ödəyirdilər. Qanarar da ki, belə cibimə nə pul qoydular, gətirirdim evə də. Düzdür, podyezdə gizlədirdim birazdan, sabah uşaqlarla gəzməyə, ora-bura getməyə. Aa, hətta belə qənaət eləyirdiniz. Hə, bir yer vardı, orada gizlədirdim. Amma belə, uşaqlıqdan belə oldu. Yəni, 10 yaşımdan artıq toylara gedirdim, pul gətirirdim evə. Mən bir şey maraqlandırır. Adətən valideynlər çalışırlar uşaqları pula öyrətməmək, yəni asan gəlirə öyrətməmək və məncə daha doğrusu bu olmalıdır. Amma belə 8-9-10 yaşında bir uşaq sadəcə gedirəm, bir mahnı oxuyuram, mənə pul verirlər və çox arxayınlaşmadınız mı? Bəs orta təhsil, məktəb, dərslər bunlar necə olurdu? Onlar əslində düz deyirsiniz. Mən 7-ci sinifə qədər əlaçı olmuşam. Bu proseslər başladı. Mən 7-ci sinifdən məktəbin sonuna qədər biraz dərslərimə tam fikir verə bilmədim. İndi əslində bilirsiniz ki, indi hazırlıq var, müəllim yanına gedirlər. Onda bizdə belə şey yox idi. Sonra mən universitetə qəbul oldum. Oranı da musiqi şünaslıq fakültəsini bitirdim. 92-ci ilin qış ayında, dekabr ayında ilk dəfə Durnat Eli mahnısı çıxmışdı. O vaxt Elxan Şirinovun ifasında. Getdim, ad günü vardı. Orada bir dənə Amin mahnısı oxudum. 25 rubl verdi. Onda hələ pullar tam dəyişməmişdi. Sovet puluna 25 rubl verdilər mənə. Orada getdim bir paçka, bir blok Lovis haqqızlar var. Ondan aldım. Amma sonra mən danlaya-danlaya apardı, qaytardı ki, biri bəsindi. Sanki özü belə alınırdı. Yəni bir toyda məni kimsə görürdü, gəlirdi. Yəni ki, bir dənə bizim dostumuzun toyu var, Elton orada oxusun, nə bilim, qardaşımın toyu deyirdim. Yəni, öz-özünü Allah elə bir yazmışdı bu qisməti, belə-belə gedirdi, davam. Yəni, ruzu Allahdan da axı, bilmirsən harada necə olacaq. Bəli, bəli, elədir. Amma 98-ci ildən başladım Sumqayıtda Mətanət Şadlıq evində artıq toylar oxumağa, rəhmətli Şəfalı rəhmət eləsin, gəni-gəni. Ondan sonra da 97-ci il gənclik müsabiqəsi, laureat oldum orada, diplomant daha doğrusu. 2004 Azəristanla hər şey başladı məndə. Bugün Elton atadır, iki qəşəng kimi Allah saxlasın, qız övladı böyüyür və qız övladınız təşəkkür edirəm, çox sağ olun. Və bilirəm ki, çox qəşəng səsi var qızlardan birinin. Hə, Nurayın, balaca qızım. Allah saxlasın. Yəni, indi onunla bərabər hətta ifalar da eləmişsiniz. İndi onun bu yolu keçməsinə kömək eləyərsinizmi, əgər istəsə, yəni peşəkar şəkildə? Əlbəttə, kömək eləyərəm, amma mən arzum var, istəyirəm ki, qızım bəstəkarlığı oxusun, bəstəkar olsun. Çağırıb məşğul olmamışam ki, qızım gəl sənə mahnı öyrədim falan. Özü oxuyur, eləyir, evdən səsi gəlir, həmişə özünü oxuyur. Amma deyirəm ki, əgər sənin ürəyin hansı peşəni seçsə, mən həmişə sənin yanındayam. Yəni, ata kimi səni dəstəkləyəcəm. Çünki uşağın öz arzusu, sevdiyi bir peşənin dalınca getməlidir. Amma
səhnə musiqiçisi olsun istəyərdim. Səhnədə oxusun. Yəni gözəl-gözəl mahnılar bəstələsin, bəstəkar olsun. Nədir bəli səhnə musiqiçisi? Zaten hər kəs səhnədədir. Yox, səhnə musiqiçisi o deməkdir ki, konsert musiqiçisi mi, yoxsa bilirsiniz necə? Klassik musiqi ifaçısı olsun, klassik musiqini tərənnüm eləsin, bizim musiqimizi dünyada tərənnüm eləsin, müsabiqələrə qatılsın və yaxud yəni toydan mən o yolu keçmişəm, toy, düyün, get pul qazan, məşəqqətlə qaç ora, qaç bura. Yəni bu çətindir də bu belə yəni ki heç mən bunu istəmirəm də. Allaha şükürlər olsun da niyyətim, məqsədim də odur ki mən elə eləməliyəm ki mənim balalarım körlük çəkməsin. Çünki mən onu görmüşəm. Elton, bugün nə istəyirlər, onu almağa çalışırsınızmı? Hər istəyinə razılaşırsınızmı? Yoxsa bu olmasın, bugün almayaq, sabah alarıq kimi müəyyən şeylərdə onlara bəlkə etiraz eləyirsiniz, imtina eləyirsiniz? Müəyyən şeylərdə Leyla xanım, etiraz eləyirik. Tərbiyə mütləqdir. Çünki atanın, ananın deyir, övladı verdiyi ən gözəl miras tərbiyədir. Təbii ki, mən onların uşaqlıq vaxtları yadımda deyildi. Necə yadımda deyil? Yəni tez keçdi, birdən-birə keçdi. Yəni, çünki başınız qarışıq olub da həmişə ona görə. Amma yəni nə ürəkləri istəyib, mən həmişə Allahın izniyle eləmişəm. Amma elə şeylər var ki, təbii ki, o tərbiyədə rol oynayır. Məsələn, uşaqları ərkəyin böyütmək olmaz. Ərkəyin böyütmək olmaz. Nə istəyirsə eləmək gözəldir, amma baxır necə, nə tər. Sənətçi, musiqiçinin ailəsi, xanımı olmaq heç də asan deyil. Bunun özünün görünməyən və görünən tərəfləri var. Xanımdan xüsusi bir iradə, bir dözüm, bir müdriklik tələb olunur. Bütün bu aspektlərdən Tamila xanıma böyük bir salam və alqış düşür. Sağ olun, sağ olun. İndi ifa eləyəcəyiniz mahnı hər nə olacaqsa, sizə baxan övladlarınıza, xanımınıza və bu dəqiqələrdə nəzər diqqətini bizə yönəldən hər kəsə. Bütün xanımlara, belə deyək, şamil bütün olacaq. Bütün xanımların qarşısını baş əyirəm, öz xanıma da Tamila xanıma can sağlığı arzu edirəm. Sizə də can sağlığı. Minnətdarım. Bütün balalara salam göndərirəm buradan, Məryəmə Nuraya da. İnşallah gözəl bir mahnı ilə davam edək. Buyurun, davam edək.
bir gözele vurulmuşum. Gözler badamı badamı. Hey, gören beni birce yolda salır ya da mı ya da mı. Bir gözele vurulmuşum. Gözler badamı badamı. Görerek beni birce yolda salır ya da mı ya da mı. Gözlerimi koyup yolda ömür geçir gelü kalda. Hey, gözlerimi koyup yolda ömür geçir gelü kalda. Gören ey beni birce yolda salır ya da mı ya da mı. Gören beni birce yolda salır ya da. Gel al gel al gel al kadamı kadamı ben alım kadanı kadanı. Gel al kadamı kadamı sen al kadamı kadam. Gel al kadamı kadamı sen al kadamı kadamı. Gel al kadamı kadamı sen al kadamı kadamı. Sana neler söylesin. Bu denizin dalgası seni bana getirsin. Bu denizin nağmesi sana neler söylesin. Ah, bu denizin dalgası seni bana getirsin. Getirsin meleğinleri, senle olan günleri. Afarsın bu illeri, sensiz geçen günleri. Getirsin meleğinleri, senle olan günleri. Afarsın bu illeri, sensiz geçen günleri. Aa, sen olmasan ah neylere, hayalını ümit eylere. Sen yoksan yanımda beni, bu hayatı ömrün eylere. Bu denizin dalgası sen alay alay söylesin. Bu denizin nağmesi beni sana getirsin. Getirsin meleğinleri, senle olan günleri. Afarsın o illeri, sensiz geçen günleri. Getirsin bana illeri, senle olan günleri. Yaparsın o illeri, sensiz geçen günleri. Sen olmasan ah neylere, hayalını ümit eylere. Sen yoksan yanımda beni, bu hayatı ömrün eylere. Sen olmasan ah neylere, hayalını ümit eylere. Sen yoksan yanımda benim, bu hayatı ömrün eylere. Lay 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 lay.
geçen günleri. Sen olmasan ah neylerem, hayalını ümit eylerem. Sen yoksan yanımda benim, bu hayatı ömür neylerem. Sen olmasan Təşəkkür edirəm. Çox sağ olun Elton bəy ifanız üçün. Və sizi dinləyərək, sizə baxa-baxa özümdə bir daha əminlik yarandı ki, bu bir var ifaçı, instrumentalçı da ola bilər, vokalçı da ola bilər. Bir də var musiqiçi. Yəni o musiqiçi faktoru özünü hər şəkildə biruzə verirsiniz. Ansambl hiss eləyirsiniz. Siz hansı yerdə nəfəsin necə verilməli olduğunu hiss eləyirsiniz və bir də bir maraqlı ifaçılıqda məqam var. Biz təzə qəbul olmuşduq o vaxt Bakı Musiqi Akademiyasına və bir ifaçı çox məşhurlaşmışdı. Onun adının qabağında zataqt sözü var idi. Deyirdilər ki, zataqt oxuyur. Yəni bunu çox insanlar bəlkə də yəni adi musiqidə musiqi təhsili olmayan insan bunu dərk eləmir ki, əslində nə deməkdir zataqt və nəyə görə məharət hesab olunur. Bir nümunə istəsəm sizdən ki, takta otuzdurmaq nə deməkdir? Zatak toxumaq nə deməkdir? Bax, onun bir kiçik nümunəsini sizdən istəyə bilərəmmi ki, niyə görə bunu soruşuram? İfa zamanı, ifadan sonra deyəcəm ki, zatak, onu... ümumiyyətlə, ritmi hiss eləyən insanlar, ifaçılıqda üç şey vacibdir. Yəni, hissiyat, ritim, bir də səs. Zataqdakı, ümumiyyətlə... Siz ifa vaxtı onu çox eləyirsiniz. Yəni, o vaxtı, məsələn, kimsədən də deyirlər, ha, zatak toxumur. Toyxanada biraz olar o, amma aha, musiqidə olmaz yəni. Xüsusilə olaraq klassik mahnılarda olmaz. Amma belə mahnılarda elə bir ki, necə deyim, nəsə nümunə göstərim, hə? Əgər indi bax nəsə yadınıza düşsə zataq defaya. Oyna yarım gül dəstə, oyna canım gül dəstə. Gəl çıxal çəmən üstə, güllərə dəstə dəstə. Oyna oyna gül dəstə, oyna oyna gül dəstə. Çıxal çəmən üstə, güllərə dəstə dəstə. Elə bir ki, biraz ritmi dala çəkirsən, qabağa çəkirsən. Yəni o müğənninin, nəyə görə mən bunu xahiş elədim, müğənninin situasiyaya nə qədər hakim olduğundan xəbər verir. O ifa etdiyi ritmik rəngin, musiqinin, janrın içində hakimdir və istədiyi kimi idarə edə bilir və o ritmə çıxdığı kimi qayda da bilir. Bəli, yəni elə bir şey ola bilər ki, səs eşitməz, ya musiqiçi, ya mən özüm də olur ki, səs eşitmirəm. Ola bilər ki, məsələn, biraz diton ola bilər və yaxud ritmdən çıxa bilərəm. O ritm hissiyatı insanı kömək eləyir. Amma zataq da oxumaq olmaz hər mahnıda. Təbii ki, hər mahnıda, amma müəyyən mahnılar var ki, orada maraqlı olur. Şirinlik qatır. Şirinlik qatır, bəli. Bu sırf musiqiçilik, yəni ifaçılıq məharəti ilə bağlı olan bir texniki məqam idi ki, istədim onu göstərim. Amma yəni əminəm və əmin olmaq istəyirəm ki, bu dəqiqə bizi izləyənlər ifadan və müşahidədən də zövq alırlar. Vaxt itirmədən istəyirəm növbəti musiqiyə. Mən istəyərdim sizinlə bir mahnı oxuyaq, əgər etiraz eləməsəz. Çünki mən sizin səsinizə qulaq asdım, çox xoş oldu. Etiraz eləmək deyəndə ki, Elton bəy, valla adamı utandırırsınız və etiraz yoxdur. Mən xahiş eləməli idim əslində. Rica edirəm, mikrofonu götürəsiniz. Təşəkkür edirəm. Mən bir yerdə bir mahnı oxuyam. Mən elə hazıranmış deyəsən oxumağa. Maşallah olsun. Dəvət olunan kimi, çox sağ olun. Klasik, gözəl bir mahnı. Sözləri Dəmir Gədəbəyli. Sözləri varsa oxuya bilərəm. Dəmir Gədəbəyli, musiqisi Elza xanım. İbrahimov Allah qəni-qəni rəhmət eləsin. Ağlamasın, salxım söyüd. Açmıştır o gözler bir ömürlük məhəbbətdən söz açmıştır o gözler niyə birdən yoxa çıxdı o bəxtəvər gülüşlər niyə məni belə yıxdın niyə hiç anlamadın süre
hasret mene bir dağ ola, bir dağ ola. Gel gel gülüm, gel görüşem. Ağlamasın salkım suyu, ağlamasın salkım suyu. Gözyaşları bula bula, gözyaşları. Kövre göçe arzularla gel ömrüme günüme. Sensiz yüreği haray çekip yet sesime ünüme. Bu aşk beni öldürse de ya yalvarmaya üzüm yok. İnsafsızlık yeter gülüm, İnsafsızlık yeter gülüm. Daha benden gözüm yok. Gel gel gülüm, gel görüşem. Hicrana dözmez yürek. Hasret mene bir dağ olar, bir dağ olar. Gel gel gülüm, gel görüşem. Ağlamasın salkım suyu, ağlamasın salkım suyu. Gözyaşları bula bula, gözyaşları. İnsafsızlık yeter gülüm, İnsafsızlık yeter gülüm. Daha mende düzüm yok. Gel gel gülüm, gel görüşem. Hicranına düzüm üzüre. Hasret mene bir dağ olar, bir dağ. Ağlamasın salkım suyu, ağlamasın salkım suyu. Gözyaşları bula bula, gözyaşları. Birinci dəfə oxuyursunuzsa, deməli bu möhtəşəmdir. Çünki sizdən irəli gəlir, çox sağ olun. Sağ olun, əziz dostlar. Sağ olun, Leyla xanım. Sağ olun, çox sağ olun. Mən bütün musiqi sevərlərinin adından demək istəyirəm ki, siz tez-tez oxuyun inşallah. Çox sağ olun, Allah razı olsun. Sizdən və bizi müşahidə edən ansambl əziyyət verdim, çox sağ olun. Biz də davam edirik. Bu balaca bir eksperiment idi. Eksperimentlərdən qayıdaq peşəkar ifaya, yəni Elton Hüseyn Əliyevin ifasına və söhbətlərimizə. Elton, bir daha təşəkkür edirəm duet imkanı üçün və təklif üçün. Bunlar hamısı hissiyata bağlı olan məsələlərdir. Hə. Əgər iki nəfər səhnədə lap musiqi vasitəsilə bir-birini hiss eləyə bilirsə, nəsə bir harmoniya yaranır. Yox, əgər hissiyat yoxdursa, bəli, ha iki nəfər oxusun. Mən də sizə təşəkkür edirəm. Əslində, razılaşmaya da bilərdiniz, amma düz vurğuluyorsunuz. Hissiyat hər şeyi başlanğıcda düşünürəm ki, hissiyatsız heç nə mümkün deyil. Allah gözəl duyğu verib bizə, bəli, həm təbiilik olmalıdır. Ümumiyyətlə, süni heç nəyə, mən düşünürəm ki, normal insan sevməz həyatında. Burada da təbiilik oldu, həm də ekspromptu heç vaxt oxumamışdıq. Mən sizdən xahiş elədim, sağ olun ki, razılaşdınız. Çox sağ olun. Əslində, bu bilirsiniz elə bir təklif edir ki, burdan imtina eləmək
Nəinki çətindir, mənim üçün mümkün deyil, yenə də deyirəm hər şey o illər. Amma bəzən bu hissiyat insana mani olur adi həyatda. Xüsusilə söhbət əgər yaradıcı insandan, musiqiçidən gedirsə, hər şeyə hissiyatla yanaşan bir insandan söhbət gedirsə, emosionallığa gətirib çıxarır o həddən ziyadə hissiyat. Bəli, tamamilə doğru. Sizə hansısa məqamlarda əminəm ki, mani də olub? Çox mani olur. Mən özüm ümumiyyətlə çətin adamım belə. Yəni, mən bir yerdə çalışdığım dostlarım olsun, öz ailəm olsun bir çox məqamlarda bir də görsün, əziyyət çəkirlər, düz vurğulazız ki, o hissiyat özü gətirir, çıxardır. Ümumiyyətlə, emosional insanlıqda biz istər-istəməz bu bizim canımızdadır. Amma hər şeyi gərək idarə eləyə biləsən, öz hissini də, əsəbini də. İndi alınırmı sizdə? Yəni, belə deyim də, yaş da öz sözünü deyir, təcrübə də müəyyən qədər köməkdir. Onu gətirdim ki, yaşından insan artıq samballaşır, yaşından. Düzdə, hələ mən düzəlməmişəm ama. Biz varam ki, bir neçə ilə inşallah. Yaxşı olar, 40-a 2 il qalıb da, inşallah 38. İnşallah. Emosiyalarınız ucbatından bəlkə tez qərar vermişsiniz hansısa həyatın bir məqamında, yoxsa bəlkə həddən ziyadə bir çılğınlıq göstərmişsiniz ki, bugün düşünürsünüz ki, bunu eləməzdim. Ümumiyyətlə, olub mu? Olub, dəfələrlə, tələskən olub ki, qərar vermişəm. Həyatımda bir neçə məqam olub ki, tez qərar vermişəm, onun peşmançılığını çəkmişəm, amma o məqamlar ki, var idi, sanki bilmirdim nə istəyirəm, bax, onda baş verirdi o məqamlar. Yəni, tam istədiyim həyata keçmirdi, biraz səbirsizlik, biraz darıxmaq və tədirgin anda deyir, əsəblə qalxan ziyanla oturar. Ümumiyyətlə, əsəbi halda və yaxud tədirgin qərar vermək olmaz. Qərar verəndə gərək sakit olasan. Amma həyatımdan razıyam, şükür Allah. Şükürlər olsun, deyiriz, o vaxt bilmirdim. Bəzi məqamlar var ki, yəni, onları inşallah vaxt var düzəltməyə, amma belə razıyam. Min şükür, şükürlər olsun. Deyirsiniz, mən bəzən bilmirdim, o vaxt bilmirdim nə istəyirəm. Bugün bilirsinizmi, nəyəsə doğru gedirsinizmi, istəklərinizi özünüz üçün bəlirlətmişsinizmi? Bugün bilirəm, bugün bəli bilirəm. Bugün bilirəm ki, yəni həyatda istədiyim hər şey Allah nəsib eləyib, sadəcə bu yolu düz getmək lazımdır. Və arzum da budur ki, inşallah mən 50 yaşıma qədər Allah ömür versin, bilmək olmur nə qədər yaşayacaq insan. Oxumağı sonlandıracam inşallah, yəni sırf 50 yaşdan sonra istəmirəm oxumağı. Və bir də konsert istəyirəm, konsertim olsun bir neçə. Ölkələrdə deyimmi, nə bilim, şəhərlərdə deyimmi, ümumiyyətlə, konsert istəyirəm. Konsert toxumaq, bunun üçün darıxmışam yəni. Nəzərə alsaq ki, mövcud reallıq çərçivəsində toy bəzən yeganə səhnə olur. O səhnədə də Elton peşəkardır və həmişə öhdəsindən gəlib. Minnətdarım. Solo konsert vermək özü də çətindir. Bilirsiniz də, yəni müəyyən çətinlikləri var, amma düşünürəm ki, solo konsert vermək üçün sırf çox pul xərcləmək də vacib deyil. Əslində, orada musiqi öz sözünü deməlidir. Amma müəyyən işlər də vacibatdır, dekorasiya olsun, sonra tərtibat olsun, ümumiyyətlə, təşkilat işlər olsun. Amma bu 50 yaş söhbəti sözün açığı biraz mənə toxundu, yəni həm də diqqətimi çəkdi. Yaxşı, 50 yaşına qədər ifaçılıq, müğənnilik niyə 50 yaşdan sonra yox? Ona görə nəyə gətirdim ki, yəni 50 yaşdan sonra istəməzdim, oxuyum, yəni toylara gedim, ifa eləyim. Hər bir şeyin də öz vaxtı olmalıdır, hər aşkın öz dövranı var. Yəni insan öz gəlişi kimi. Gəlişimizi bilmirdim, məsələn, nə vaxt səhnəyə gələcəm, arzu edirdim, Allah qismət elədi. Amma gedişi insanın özü də yaxşı getməli səhnədən, yəni vaxtında getmək lazımdır. Səhnə elə bir dəyərdir, elə bir sehirli bir məkandır. Yəni, həqiqətən insan hələ mələ Muranı tərk eləyə bilmir. Xüsusilə sizin kimi bir istedad yaxşı getdi səhnədən, amma bunun bir qazanc yeri var, bir gəlir məsələsi var. Başqa bir ixtisasınız var mı, Elton? Yox, mənim başqa ixtisasım yoxdur, mən musiqişünasam ancaq. Şükür Allah ki, Allah bunu mənə nəsib eləyib, başqa mən belə bir əlimdən iş gəlmir. Amma getmək varsa əgər, o sözün əvvəlində uğur da var da, yəni gedəndə də yaxşı getmək lazımdır. Belə kulminasiya anına çatıb getməlisiniz. Kulminasiya anı möhtəşəm olmalıdır ki, gedəsən. Hara qədər hissiyatım mənə deyir ki, məsələn, oxumaq olar, ora qədər oxuyacam. Amma haradakı artıq diyandı. Çünki ona görə ki, bu hamısı qəlb işidir. Bizim işimiz qəlb işidir, könül işidir. Küstüyünüz anlar olub mu, Eldon Bey? Mən elə çox olub elə anlar, amma lazımsız yerə də olub ki, küsmüşəm. Amma özüm küstüyüm anlar olub, bəli. Amma sonra düşünmüşəm ki, lazım deyil küsmək. Mübarizanı davam eləmək lazımdır. Belə deyim, küsəndə, nə bilim, bir narahatçılığı olanda, bir nigarançılığı olanda insan istəyir kiminənsə dərdləşsin. O dərdləşmək istəyəndə, bir müdrik bir məsləhət almaq istəyəndə kimə müraciət edirsiniz? Mən həyat yoldaşımla məsləhət edirəm, çox şey, onunla bölüşürəm. Onlar həm də dostumdur, sirdaşım da odur, dostum da odur.
elə onunla bölüşürəm. Başqa, indi düzdür, mənim dostlarım da var. Buradan salamlayıram bütün dostlarımı. Hər dostla səhərdən axşama kimi oturub danışa bilmərsən. Amma könül dostu hər insanın həyatında bir olar, ya iki olar. Mənim də könül dostum həyat yoldaşımdır. Ondan sonra elə Əfqan elə mənim könül dostumdur, gözəl qardaşımdır. Bilirəm ki, sənət müəllimləriniz Teymur Əmrah və Nuriyə xanım Hüseynova olublar. Bəli, bəli, düzdür. Yəni iki çox fərqli, amma eyni zamanda hərəsi ayrı-ayrılıqda çox maraqlı və çox dərin insanlardır. Onlardan dərs almışsınız, amma bu gün yenə də onlarla məsləhətləşirsinizmi səhnə, ifaçılıq, musiqi baxımından? Əlbəttə. Ara-sıra görüşürük, məsləhət alıram, mənim müəllimlərimdir. Burdan salamlayıram, salamını göndərirəm, amma sırf mənim yaradıcılığımla bağlı bütün işlərimi yenə də vurğulayıram, həyat yoldaşım Tamila eləyirəm, sağ olsun. Amma mütləqdir ki, bir mahnı yazdıranda eləyəndə mən Teymur müəllimə zəng eləyirəm, soruşuram onun fikirlərini, öyrənirəm, bu da vacibdir. Nuriyə xanım da ki, düz vurğuladınız, dərin insan, gözəl insandır. Nuriyə xanım da əllərindən öpürəm, can sağlığı arzu eləyirəm. Elton müəllimlərin haqqında bu qədər ehtiramla, hörmətlə söhbət açmağın, onları xatırlamağın həqiqətən də çox yüksək bir dəyərdən, çox yüksək bir insanlıqdan xəbər verir. Çox sağ ol bu keyfiyyətin üçün. Təkcə sənət insanlarına deyil, hər kəsə şamil olunası bir xüsusiyyətdir. Ümumiyyətlə, minnətdarlıq, şükran bir bəndə olmaq. Nə yaxşı ki, sənin də həyatında elə müəllimlərin var. Nə yaxşı ki, sənə də bu sənətdə, bu səhnədə yol göstərən insanlar var. Təklif edirəm ki, verilişimizin sonunda ifa eləyəcəyin hər iki mahnını biz müəllimlərinə həsr eləyək. Sənin üçün önəmli olan insanlara həsr eləyək. İki fərqli mahnı oxuyacaqsan, bilirəm sonunda. Nəyə görə ard-arda ifa olunmasını istəyirəm. Bizi izləyənlər səni daha çox musiqidə dinləsinlər. Demək istədiklərin daha çox mahnılarda deyə biləsən deyə. Azərbaycan musiqisi və Türk musiqisi yanaşı səslənəcək, əslində çox dərin və rəmzi bir mənası olacaq. Yenə də iki qardaş ölkəni, iki dost xalqı, sən də öz ifalarında bir daha ayırmayacaqsan. Təşəkkür eləmək istəyirəm sənə və səni müşayiət edən heyətə. Çox sağ olun ki, bugün bizlə bərabər idiniz. Çox sağ ol ki, ürəyindən keçənləri gizlətmədin. Nə narahatlığını, nə sevincini, nə də ki, ümumiyyətlə bugünkü əhval-ruhiyyəni. Hər zaman səhnədə görmək istəyirəm səni. Heç vaxt ruhdan düşmə, yorulma. Sən sənətə, sənət də ki, sənə çox lazımdır, bunu da bilirəm. Var ol, dəyərli Eyton, çox sağ ol, minnətdaram sənə və biz sizə müraciət edərək sənətçilərimizin, özünü sənətə həsr eləyənlərin qədrini hər zaman bilək deyə çağırış etmək istəyirəm. Onlar bizdən ruh alır, biz də onlara bacardığımız qədər ruh və əminlik yaşatmaq istəyirik. Onların yaratdığı tarixdə qalacaq, zəfərimiz kimi, qürurumuz kimi, milli kimliyimiz kimi. Bugünlük bu qədər. Sizi gözəl musiqi ilə baş-başa buraxıram və istəyirəm ki, bu verilişdən də aldığınız təəssürat sizi hələ uzun müddət tərk etməsin. Gələn həftə mütləq görüşəcəyik. Özünüzə yaxşı baxın. Dört bir yanımı baktığım her yerde izin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Hatıralar sarmış dört bir yanımı baktığım her yerde izin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Ah, beraber yürüdük biz bu yollarda, beraber ıslandık yağan yağmurda. Şimdi dinlediğim tüm şarkılarda bana her şey seni hatırlatıyor. Beraber yürüdük biz bu yollarda, beraber ıslandık yağan yağmurda. Şimdi dinlediğim tüm şarkılarda bana her şey seni hatırlatıyor.
yüzünde güneş, o gözlerini çatlayan topraklar, bu hasretimi yakılan her ateş, bitmez sevgimi, bana her şey seni hatırlatıyor. Ah, beraber yürüdük biz bu yollarda, beraber ıslandık yan yağmuruna. Şimdi dinlediğim tüm şarkılarda bana her şey seni hatırlatıyor. Şimdi dinlediğim tüm şarkılarda bana her şey seni hatırlatıyor. Bana her şey seni hatırlatıyor. Bana her şey seni hatırlatıyor. Üzül kimi vugarlıdır uca dağları, üstüne bir yaraşıldır yaşıl bağları. Bizimle bir başlamıştır güzel çağları. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım. Vay yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım. Tükenmeyen servetim vardı, sinen üstü afan bılı gen tarlalardı. Buruklarım gökezerde katar katardı. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycan. Ay yurdum yuvam meskenim sen Azerbaycanım, vatanım sen Azerbaycanım. Azerbaycanım.